Kim sənə zəif dedi? Bu dünya ayaq üstə sənin gücündən durur. Kim sənə aciz dedi? Can verməsən cahana, millətin kökü qurur. Bacarmazmı dedilər? Ağlın azmı dedilər? Hansı işə can atsan, yox, olmazmı dedilər? Dedilər ki, sadəcə işləri dedikodu. Bəs sıcacıq yuvanın kimdi ocağı oldu? Kim səni pillə-pillə alçaq saydı kişidən? Zirvələrdən səs etdin. Olmadı bir eşidən. Səndən üstün sayılan kişiyə kim verdi can? Adı tarixlər yazan, saysız igidi, əri, imamı, peyğəmbəri. Söylə, sən doğurmadın? Zəif deyilsən qadın. Dünyaya ayaq basan hər kəsi sən doğurdun. Bətnini kərpic-kərpic söküb incə canınla sən inşa etmədinmi? Bu bəşəri, milləti. Bəs Rəbbim niyə sərib ayağına cənnəti? Demək, səni cənnətdən uca tutub yaradan. Sənin gücün olmadan dura bilməz yerində, çökər göyün qübbəsi. Nəvazişin deyilmi yer üzünün cübbəsi? Sənin başında dönür fələyin hər hiləsi. Boğuldu haqqın səsi sənə növbə çatanda. Bəs sənin səsin hanı? Sən ki ağ südünü ilə böyütmüsən dünyanı. Bəşəri diz çöktürən anadır sənin adın. Aciz deyilsən qadın. O incə əllərinlə nə çilələr yoğurdun. Əlindən bal yedilər. Göz yaşınla suluyub sən nə əzablar biçdin. Dözməlidir dedilər. Nə əzablar çəkmədin. Axı əzab əkmədin. Niyə dəyişdi fələk əkdiyin toxumları? Günəş də əritmədi ömür yolundan qarı. Amma sən günəş oldun kainata, cahana. Sən qaldın yana-yana, isindi çöhrəndəki. Demək buymuş analıq. Qorxsun zülmət, qaranlıq deyə yanmaq bir ömür. Amma hamı düşünür, günəşin ki borcudur işıq ilə istilik. Görmədilər üstəlik səndən çıxan tüstünü. Bəlkə də görsəydilər, elə günəşin üstə qurardılar büstünü. Sən ki bu dünya üçün öz özünü qaladın. Boşdu deyilsən qadın. Bacarmaz dedikləri nələri bacarmadın? Sən günəşdir, cənnətdir, ən dəyərli zinətdir. Zəif demə özünə. Olmasan kim güc verər əzmi ilə yer üzünə? Sən güclüsən, sən gücsən. Anadır sənin adın. Aciz deyilsən qadın. Gücsüz deyilsən qadın.